بسم الله، إن الحمد لله، نحمده ونستعينه ونستغفره، ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له، ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، ألا فإن أصدق الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، عزيز ومحترم مسلمانlar، Allah سبحانه وتعالى izniylə Şeyxülislam İbn Teymiyyə rahimehullahın Aqidatul Vasitiyyə kitabının şərhi dərslərini davam etdiririk. Və Şeyxülislam Teymiyyə rahimehullah bu mübarək kitabında Allah Subhanahu Taala'nın bəzi ad və sifətlərinə Qurandan dəlillər zikr etdikdən sonra və bəzi sifətlərinə də Allah Rasulü sallallahu aleyhi ve sellemin pak sünnəsindən dəlillər zikr etməyə davam edir. Və növbəti isbat olunan Allah subhanahu taalanın sifəti Allahın qədəmi və ayağı barəsindədir. Və bu arada Şeyx Hüsam Teym rahimullah İmam Əl-Buxari və Müslim rahimahumullahın Ravat etdiyi hədisi zikr edir ki, həmin hədisdə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, لَا تَزَالُ جَهَنَّمُ يُلْقَى ف۪يهَا İnsanlar cəhənnəmə atılmağa davam edər. وَهِيَ تَقُول Və cəhənnəm belə deyər. هَلْ مِنْ مَزِيد Yenə var mı? حَتَّى يَضَعُ رَبُّ الْعِزَّةِ ف۪يهَا رِجْلَه Hətta İzzət Rəbbi olan Allah cəhənnəmə ayağını qoyar. Və fi rivayətin əleyhə qadəməhu fəyənzəvi bəğduha ilə bəğd fətəqul qad qad Və başqa bir rivayətdə varid olub ki, İzzət Rəbbi olan Allah cəhənnəmə qədəmini qoyar və orada olanları bir-birinə, bir-birinin içinə soxar, yəni bir-birini üst-üstə əzər. Və cəhənnəm də deyər ki, qattun, qattun. Kifayətdir, kifayətdir. Yəni, artıq bəsdir. Amma birinci hədisdə nə dedi? Həl min məzid. Birinci rivayətdə dedi ki, cəhənnəm yenə varmı? Və Şeyx Salih İlfozan bu Allah Rasulunun hədisləri barəsində deyir ki, Qavluhu lə təzəlu cəhənnəmu cəhənnəmu ismun min əsmə inna. Allah Rasulü sallallahu aleyhi ve sellem birinci hədisdə nə dedi? Cəhənnəmə insanlar atılmaqda davam edər. Cəhənnəm odun adlarından bir addır. Qilə sumiyyət bizərik li bu'di qa'rihə Və deyilir ki, bunun belə adlanmasında səbəb odur ki, onun dərinliyinin uzaq olduğuna görə. Və qilə li zulmətihə Və həmçinin bəzi alimlər də deyir ki, onun zülmət olduğuna görə. Minəl hucu, minəl cuhumə. Cuhumə yəni kəlməsi zülmət deməkdir. Və hədisdə Allah Rasulü dedi ki, yulqa fihə. Ey, yudraxu fihə əhlühə. Yəni, cəhənnəm əhli cəhənnəmə atılmağa davam edir. Atılır, atılır. Və hiyə təqul. Və cəhənnəm deyər ki, həl min məzid. Yəni, yenə varmı? Yenə varmı? Ey, tatlubu ziyadəti lisiətihə. Yəni, o genişliyinə görə, cəhənnəmin o qədər əzəmətli genişliyinə görə artıq yenə istəyər. Artıq istəyər. Və qad vəədəhullahu ən yəmləəhə. Artıq Allah subhanahu taala cəhənnəmə vəd edib ki, onu dolduracaq. Hətta yadau və Allah Rasulü sallallahu aleyhi ve sellem hədistə dedi ki, Birinci hədisdə, Hətta yada'u Rabbul İzzəti fiyhə riclə. Hətta
İzzət Rəbbi olan Allah cəhənnəmə ayağını qoyar. Limə kənətin nəru fi qayətil kibari və si'ə. Yəni, bu da ki, nəyi bildirir? Cəhənnəmin uca, yəni genişliyinə xəbər verir ki, yəni ki, aləmlərin Rəbbi olan Allah ora ayağını qoyur. Və qad va'adaha Allahu mil'əhə. Artıq Allah Subhanahu taala vəd edib ki, cəhənnəmi dolduracaq. Və kana muqtada rahmetihi subhanahu alla yu'azziba ahadan bighayri jarr. Və Allah Subhanahu taalanın rəhmətinin tələb etdiyi də odur ki, o günah etməyən kimsəyə əzab verməməsi. Haqqaqa va'dahu və vada'a alayha rijlah. Və Şeyx Salih el-Fauzan buyurur ki, Allah Subhanahu taala verdiyi vədi həyata keçirir və cəhənnəmə ayağını qoyur. Fəyənzəvi bə'duha ilə bə'd. Və orada olan, cəhənnəmdə olan kimsələrin cəhənnəm əhli bir-birinin içinə girir. Bir-birinin içinə girir. Bir-birinin üstündən basılır. Ey, yandammu bə'duha ilə bə'd. Şeyx Salih Bozan buyurur ki, yəni ki, bir-birinə qatışır, bir-birinin içinə girir. Və yətələqa tarafəhə. Və onun üstdə olanları artıq altdə olanlarının yanına gəlir, yəni ki, basılmaqdan. Və lə yəbqa fihə fadlun ən əhlihə. Və artıq cəhənnəm əhlinin heç bir fəziləti qalmır. Və ondan artıq qalan qalmır. Artıq heç bir şey kənarda qalmır. Yəni, hamı cəhənnəm əhli bir yerdə əzilir. Və cəhənnəm deyir ki, qaddun qaddun. Yəni, artıq bəsdir, kifayətdir. Həsbi və yəkfini. Yəni, artıq mənə bu kifayətdir. Yəni, artıq dolur. Və şəhidu minəl hədis. Və Şeyx Salih el-Fozan buyurur ki, bu mübarək Allah Rasulunun hədisindən də şahid olan, dəlalət olan yeri orasıdır ki, Ənnə fihi isbətur ricli vəl qadəmi lillahi tealə ələl vəchi ləiqu bihi subhanə. Bu hədistə Allah Rasulunun bu mübarək hədisində Allahın qədəm və ayaq sifətlərinin isbatı var. Şək yoxdur bunlar Allah subhanət alanın ucalığına layiq bir şəkildədir. Və huvə min sifəti zəd. Bu sifətlər zatı sifətlərdir. Bu sifətlər zatı sifətlərdir. Kəl vəchi vəl yəd. Necə ki, üz əl sifətləri olduğu kimi. Vallahu teala aləm. Allah daha yaxşı bilir. Və şək yoxdur, hər bir sifətdə iman gətirdiyimiz kimi Allah subhanət alanın görməsinin, Allah subhanət alanın eşitməsinin, Allah subhanət alanın danışmasının, Allah subhanət alanın əlinə və Allah subhanət alanın üzünə və digər sifətlər ki, Quran və sünnədə sabit olubdur, bunlara iman gətirdiyimiz kimi həmçinin Allah subhanət alanın qədəm və ayaq sifətlərinə də iman gətiririk. Və həmçinin digər sifətlərdə dediyimiz kimi burada da deyirik ki, bu sifətlər Allah subhanət alanın ucalığına, Allah subhanət alanın əzəmətinə layiq bir şəkildədir. Və onun sifətləri məxluqun sifətlərinə bənzəməz. Və qad ghalata fi təfsiri hədəl hədithil muaddilətu həyfü qalu. Və Şeyx Salih el-Fauzan buyurur ki, muaddilələr bu hədisin açıqlamasında xəta ediblər. Muaddilələr kimlərdir? Allahın ad və sifətlərini inkar edən kimsələr. Deyirlər ki, bu ad və sifətlərin heç bir mənası yoxdur. Qalu və onlar deyiblər ki, qadəməhu nəvun minəl xalq. Yəni, hədisdə qəsd olunan ki, Allah subhanət, izzət Rəbbi olan Allah subhanət ala cəhənnəmə qədəmini qoyar, yəni, məxluqatlardan bir növ məxluqu ora qoyar. Ora atar. Bu cür təfsir ediblər. Bu cür açıqlayıblar hədisi. Və bəzilərdə deyiblər ki, muaddilələrdən, deyiblər ki, rıcləhu, yəni Allah subhanət ala cəhənnəmə ayağını qoyar, deyiblər ki, cəmaətun minənnəs, yəni insanlardan olan bir toplum, bir cəmaat. Kəmə yuqalu rıclu cərad, necə ki, çəyirtkənin ayağı deyildiyi kimi. Və raddu alə hədə, şək yoxdur ki, bu söz
batil bir sözdü ve buna da red odur ki innen nebiyye sallallahu aleyhi ve sellem قال حتى يضع ولم يقل حتى يلقي. Hadiste Allah Resulü sallallahu aleyhi ve sellem ne dedi? İzzet Rabbi olan Allah cehenneme ayağını koyar. Ayağını atar demedi ki, hatta sen burada kast olunan ayak ve kedem sıfatlarını tevil edip manasını yozup diyesen ki burada kast olunan insandı veya da ki hansısa bir mahluklardı. Kema qala fi awwalil hadis. Necə ki Allah Resulü sallallahu aleyhi ve sellem birinci hadiste ne dedi? Yulqa fiha. Cehenneme insanlar atılar. Ama Allah subhanahu qədəmini və ayağını cehenneme koymak barəsində ne dedi? Qoyar dedi. Atar demedi, qoyar dedi. Ve bu da delildir ki bunların sözünün batil bir söz olmasına. Ve aydan El-qadamu la yasihhu tefsiruhu bil-qavm. La haqiqatan ve la mecazen. Ve hemçinin qadam kelimesi, necə ki bu Ərəb lügatında maruf bir şeydi, bilinen bir şeydi. Bu qadam kelimesini doğru değil ki bir tayfayla, insanlardan olan bir cemaatla, bir qövümlə açıqlamaq, təfsir etmək. Ne həqiqətcə, ne de mecazca. Ne həqiqətcə, ne de ki mecazca doğru deyil ki, demek ki hədisdə qəsd olunan qədəm sifəti Allah subhanahu və yaxud da ki ayaq sifəti insanlardan olan bir tayfadır və yaxud da ki bir qövümdür. Bu cür təfsir etmək doğru deyil. Ve diğer sifatlarda olduğu kimi, hemçinin bu sifatlarda da Allah Subhanahu taala'nın kademi, yani gördüğünüz kimi Peygamber sallallahu aleyhi ve sellem'in sahih sünnesinde sabit olubdu. Ve hemçinin Allah Subhanahu taala'nın ayağı, yani bəli, sahih sünnede sabit olubdu. Ve diğer sifatlarda olduğu kimi, biz bu sifatlara iman getiririk, bunu ispat edirik. Ve bu sifatları mahlukun sifatlarıyla benzetmirik. Ve bu sifatları inkar etmirik. Muaddileler kimi ve ne de ki bu sıfatlara keyfiyet vermirik. Ne de ki bu sıfatlara keyfiyet vermirik. Ve insan demeye olmaz ki bu sıfatlar necədir. Bizim üzerimize düşen odur ki bu sıfatlar Peygamber sallallahu aleyhi ve sellemin sahih pak sünnesinde sabit olubdu ve bizim de üzerimize düşen budur ki buna iman getirmek. Ve sonra Şeyh Hüseyin Teymi rahimehullah növbəti Allah subhanahu taala'nın sıfatı barəsində danışır ve burada qəsd olunan Allah Subhanahu taalanın nida eləməsi, Allah Subhanahu taalanın çağırması və həmçinin səs və həmçinin Allah Subhanahu taalanın danışması. Bu üç dənə sifət bu hədisdə keçir. Və bu hədisi yenə İmam Əl-Buxari və Müslim rahiməhumullah rivayet ediblər. Və hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Yaqulullahu Teala. Yani artık bu nedir? Qudsi hədisdir. Qudsi hədisdir. Qudsi hədisin mənası Allah'tan ve ləfsi de Peygamber sallallahu aleyhi ve sellem'den olandır. Ama adi hədislər isə ki, Peygamber sallallahu aleyhi ve sellem'in hədisləri bunlar ləfsi ve mənası Peygamber sallallahu aleyhi ve sellem tərəfindəndir. Ve şək yoxdur, her ikisi de, yani Quran da ve sünnədə vəhidir. Quran ve sünnədə vəhidir. Sadəcə Qudsi hədislə Quran arasında bir neçə fərqlər var ki, yəni Qudsi hədis fərq odur ki, Quran Cəbrail əleyhissalam vasitəsilə nazil olubdur. Amma Qudsi hədis isə yox. Və həmçinin Quran onu oxumaqla insan ibadət eləyir. Və hər hərfinə savab var. Amma Qudsi hədisdə bu yoxdur. Və həmçinin Quran namazda oxunur. Amma Qudsi hədis isə yox. Və həmçinin digər fərqlər var ki, alimlər bunu zikr edirlər. Və hədisdə Allah Subhanahu taala buyurur ki: "Ya Adəm, ey Adəm, feyəqulu labbeyke və sa'dik." Və Adəm əleyhissalam deyir ki: "Labbeyke və sa'dik." Yəni sənin əmrindəyəm, sənin qarşındayam, sənin əmrini gözləyirəm. Feyunadi bi sawtin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə nə deyir? Feyunadi bi sawtin. Allah subhanahu taala bir yani sesle nida eder, çağırar. İnna Allaha ya'muruka en tukhrija min zurriyyatika ba'than ila'n-nar. Allah subhanahu taala emredir ki sen
zürriyyətindən bir tayfa cəhənnəmə çıxarasan. Cəhənnəmə çıxarasan. Və hədis muttafaqun əleyhidir, yəni İmam Əl-Buxari və Müslim rahimehullah rivayət edir. Və həmçinin ikinci hədis ki, ikinci hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mə minkum min əhədin illə səyukəllimuhu rabbuhu və leysə beynəhu və beynəhu turcumən." Sizdən elə biriniz yoxdur ki, Rəbbi onunla danışmasın. Rəbbi onunla danışmasın və yaxud da ki, onu danışdırmasın. Və onların arasında heç bir tərcüməçi olmadan. Onların arasında heç bir tərcüməçi olmadan. Və Şeyx Salih Əl-Fozan bu hədislərə şərh edərək deyir ki, birinci hədisdə Adəm Əl-Səlam dedi ki, Ləbbeykə və səadik. Yəni, sənin əmrindəyəm, sənin itaətindəyəm. Ləbbeyk, ey, ənə müqimun alə taətik. Yəni, mən sənin itaətin üzərindəyəm. Yəni, sən nə əmr eləsən, ona itaət eləyəcəm. Min ələbbə bil məkəni izə əqam. Yəni, ələbbə kəlməsindəndir, bir yerdə dayanmağa deyilir. Və huvə mənsubun aləl məssar. Və məstərdir, ona görə də mənsub alındadır. Və suniyə li təkid. Yəni, ləbbeyk, yəni, burada təvkid formasında gəlir. Və həmçinin və səadik. Minəl müsaədə. Yəni, yardım kəlməsindəndir. Və hiyəl mutavuə. Yəni, daimi yardım tələb etmək. Yəni, mənası odur ki, Əy, müsaədətun fi taədikə bə'də müsaədə. Yəni, sənə itaətdə yardım istəyirəm. Davamlı surətdə yardımdan sonra yardım. Yardımdan sonra yardım ki, hətta sənə itaət edim. Qavluhu fəyunədi. Və Peyğəmbər s.ə.v. deyir ki, fəyunədi. Yəni, Allah s.ə.v. nida edər. Allah s.ə.v. çağırar. Və bu da ki, Allah s.ə.v.nin sifətlərindəndir. Bi kəsri dəli. Vəl-münədi huvə Allahu Teala bi sautin. Yəni, burada nida edən, çağıran kimdir? Allah s.ə.v.dir. Bisautin təkidun li qavlihi yunadi. Yəni burada Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, səslə Allah Subhanahu taala nida edər, çağırar. Bu nida kəlməsinə olan təvkiddir. Yəni nida özü nədir? Elə səslə çağırmağa deyilir. Fəyunadi bisautin dedi Peyğəmbər sallallahu əleyhi və səlləm nə üçün? Nidanı gücləndirmək üçün. Li'anna nida la yakunu illa bisaut. Çünki nida etmək, çağırmaq elə özü səslə olur. Və hədə ki, qavlihi tealə və bu, Allah s.ə.vənin bu kəlamı kimidir ki, və kəlləmə Allahu Musa təklimə. Allah s.ə.vənin Musa aleyhissalamı danışdırdı. Qavlihi və Peyğəmbər s.ə.vənin buyurdu ki, bə'səl iləl-nər. Əl-bə'su hünə bimə'nə əl-məb'uthu əl-müvəccəhu iləyhə. Və mə'nə cəlikə məyyəzə əhlin-nər min qeyrihim. Yəni, Allah subhanahu taala Adəm əleyhissalama əmr edir ki, zürriyyətindən bir tayfa cəhənnəm əhli olan kimsələri seç. Onları ayırd et. Onları ayırd et, hətta başqalarından seçilsinlər. Və şahidu minəl hədis və bu hədisdən də həmçinin iki dənə hədisdən şahid olan dəlil yeri orasıdır ki, ənə fihi isbatul qavl minallahi və nida bi sautin yusma. Bu hədislərdə Allah subhanahu taalanın danışmasının və həmçinin Allah subhanahu taalanın nida etməsinin eşidilən bir səslə nida etməsinin isbatı var. Və ənə zalikə seyhsulu yawmul qiyamə. Və bu da qiyamət günü hasil olacaq. Və bu da qiyamət günü hasil olacaq. Fə fihi ənəllaha yaqulu və yunadi Mətə şəə və kəmə yəşə. Və həmçinin hədisdə Allah subhanahu taalanın istədiyi zaman nida etməsi vardır. Və necə istəyir, o cürdə nida edir, o cürdə çağırır. Və o ikinci hədis ki, ikinci hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, Mə minkum min əhədin əl-xitabı lis-sahabə. Yəni, sizdən elə bir kimsə yoxdur ki, Allah subhanahu taala onu danışdırmasın.
Allah Subhanahu taala onu danışdırmasın. Və onların arasında, yəni Rəbb ilə qul arasında heç bir tərcüməçi yoxdur. Burada xitab sahabələrədir. Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrə xitab edir. Və huwa ammun li cəmi'il mu'minin. Və bu həmçinin bütün möminlərə aiddir. İllə seyükəllimuhu rabbuhu. Yəni elə bir kimsə, elə bir mömin yoxdur ki, Rəbbi onu danışdırmasın. Ey bilə vasitə. Heç bir vasitə olmadan. Heç bir vasitə olmadan Allah Subhanahu taala mömin qulu danışdıracaq. Leysə beynəhu və beynəhu turcümən. Allahla qul arasında heç bir tərcüməçi olmadan. Əturcümən, əturcümən nə deməkdir? Mən yuəbbiru bi lüğətin an lüğə. Yəni bir lüğətdən başqa bir lüğətə təfsir edənə, tərcümə edənə tərcüməçi deyirlər. Yənqulul kələmə min lüğətin ilə lüğətin uxra. Yəni sözü bir lüğətdən başqa bir lüğətə keçirir. Və şahidu minəl hədis. Və bu hədisdən də şahid olan odur ki, bu ikinci hədisdən, necə ki Şeyx Hüsam Teymi Rahimullah bu hədisi Allah Subhanahu Taala'nın kəlam sifətinə, danışması sifətinə və nida etməsi, çağırması sifətinə dəlil gətirdi. Bu hədisdə şahid olan dəlil hissəsi orasıdır ki, ənnə fihi isbətul təklimullahi subhanəhu li'ibədihi. Bu hədisdə Allah Subhanahu Taala'nın qulunu danışdırmasının isbatı var. Yəni isbat olunur ki, Allah Subhanahu Taala qulunu danışdıracaq. Və ənnəhu subhanəhu yetəkəlləmu izə şə. Və Allah Subhanahu Taala istədiyi zaman danışır. İstədiyi zaman danışır. Fəkəlamuhu min sifətihil fi'liyyə. Və Allah Subhanahu Taala'nın kəlam sifəti, Allah Subhanahu Taala'nın danışması sifəti Allah Subhanahu Taala'nın fe'li sifətlərindəndir. Və ənnəhu yukəllimu kullu mu'minin yawmal qiyamə. Və həmçinin Allah Subhanahu Taala qiyamət günü bütün möminləri danışdıracaq. Allah Subhanahu Taala qiyamət günü bütün möminləri danışdıracaq. Və bu sifətlər ki, bugünkü dərsimizdə keçdi. Şeyx Hüsam Teymi Rahimullah bu sifətlərə səhih hədislər zikr etdi. Yəni Allah Subhanahu Taala'nın qədəm sifəti və Allah Subhanahu Taala'nın ayaq sifəti və həmçinin Allah Subhanahu Taala'nın çağırması və Allah Subhanahu Taala'nın nida etməsi və Allah Subhanahu Taala'nın danışdırması, bunlar hamısı Əhlüsünnə və Cəmaənin etiqad etdiyi sifətlərdir və biz buna iman gətiririk. Və digər sifətlərdə olduğu kimi biz bu sifətləri məxluqun sifətləri ilə eyni tutmuruq, bənzər tutmuruq. Leysə kəmislihi şeyun və huva səmiul basir. Onun heç bir bənzəri yoxdur. O eşidəndir və görəndir. O eşidəndir və görəndir. Və diqqət yetirdinizsə bəlkə burada Şeyx Hüsam Teymi Rahimullah bu birinci hədis ki, Allah Subhanahu Taala'nın qədəminin və ayağının isbat olunması mövzusunda danışdığı zaman Allah Subhanahu Taala'nın qədəm və ayaq sifətlərinə dedi ki, min sifəti zət, zati sifətlərdir. Necə ki, əl və üz olduğu kimi. Allah Subhanahu Taala'nın ayaq və qədəm sifətləri zati sifətləridir. Ona bağlı olan sifətlər. Amma ikinci mövzu ki, Allah Subhanahu Taala'nın danışması və Allah Subhanahu Taala'nın qullarını qiyamət günü nida etməsi, onları çağırması, bu sifətlər isə Allah Subhanahu Taala'nın feili sifətləridir. Feili sifətlərlə zati sifətləri arasında olan fərq odur ki, sadəcə məşiə, yəni Allah Subhanahu Taala'nın istəməsi. Yəni feili sifətlər Allah Subhanahu Taala'nın istəyi ilə baş verən sifətlərdir. Necə ki bunu alimlər zikr edirlər. Yəni zati sifətlərlə feili sifətlər arasında olan fərq Allah Subhanahu Taala'nın istəməsidir. Yəni feili sifətlər Allah Subhanahu Taala'nın istəyi ilə baş verir. Yəni Allah Subhanahu Taala nə vaxt istəsə danışır. Allah Subhanahu Taala nə vaxt istəsə nida edir. Və yaxud da ki digər sifətləri ki Allah Subhanahu Taala'nın feili sifətləridir. Amma Allah Subhanahu Taala'nın əli, Allah Subhanahu Taala'nın üzü, Allah Subhanahu Taala'nın qədəmi, Allah Subhanahu Taala'nın ayağı, bu sifətlər isə Allah Subhanahu Taala'nın zatı sifətləridir. Bu özünə bağlı olan, yəni
zatı sifətləri idi Allah Subhanahu-taalanın və bugünkü dərsimizi sona çatdırdıq. Allah Subhanahu-taaladan istəyirəm ki bizə özünün gözəl ad və sifətlərini öyrənib ona əməl edib və onu bu sifətləri və bu ad və sifətləri öz həyatımızda tətbiq etməyə müvəffəq etsin. Subhanaka Allahumma bihamdik, əşhədu an la ilaha illa ənt, əstəğfiruka və ətubu ileyk.